Azərbaycan Radiosu. Ölkə və dünyanın idman arenasında baş verənlər diqqət mərkəzimizdə. Ən son olaylara mütəxəssislər rəy bildirir. İdman Radio Jurnalı. Bir həftənin tamamında yenə də sizi salamlayırıq. Salam, hər vaxtınız xeyir olsun, hörmətli dinləyicilər. Azərbaycan Radiosunda İdman Radio Jurnalı başlayır. Verilişin İlkin Babayev təqdim edir. 497-51-83 bizim telefon nömrəmizdir. Bakıdan kənardan əlaqə saxlayan dinləyicilər, siz isə 012-497-51-83 nömrəsilə əlaqə saxlayıb suallarınız varsa, suallarınızı ünvanlaya bilərsiniz. Və bugünkü qonağımı təqdim etmək istəyirəm. 2005-2006-cı il mövsümündə Premier Liqanın qalibi, 2004-2005-ci il mövsümündə Azərbaycan Kubokunun qalibi, 2006-cı ildə ilin futbolçusu seçilib, 2007-2008-ci il mövsümündə Azərbaycan Kubokunun qalibi olub, 2008-ci ildə Birlik Kubokunun qalibi olub, 1996-1997-ci illərdə Fərid Bakı komandası ilə kariyerasını başlayıb, 2013-cü ildə Qəbələdə yekunlaşdırıb, 1998-2007-ci illərdə milli komandanın şərəfini qoruyub, Sumqayıt komandasının baş menedjeri, eyni zamanda Sumqayıt Futbol Akademiyasının rəhbəridir. 38 yaşı var, Ceyhun Sultanov studiyamızın qonağıdır. Hər vaxtın xeyir, salamlayıram səni. Salam, mən də sizə salamlayıram. Yəqin ki, yanlış dediyim bir şey olmadı. Yox, hamısı düzdür. Ceyhun, xoş gəlmişsən. Səni ilk dəfədir bizim studiyamıza qonaqsan və təşəkkür edirəm dəvətimizi qəbul edib gəldiyin üçün. Ceyhun, başlayıq əvvəlcə Sumqayıt Futbol Akademiyasından danışaq. Çünki bugün elə milli komandanın da yeni qurulmuş heyəti, hər bir şey sırf uşaq futboluna diqqətin ayrılması məsələsini gündəmə gətirib və elə dövlət proqramı da hazırlanıb bununla bağlı məhz futbolun inkişafına dair dövlət proqramı. Və Sumqayıt Futbol Akademiyasında vəziyyət necədir? Akademiya rəhbərisən sən və uşaqların yetişdirilməsindən danışırıqsa, bu işdə birinci məsuliyyət ölkə futbolunun inkişafına dəstək üçün sizin üzərinizə düşür. Düzdür, akademiyada uşaqlar var. Sadəcə olaraq lazımı olan məşqçilər lazımdır ki, hansı ki o uşaqları yetişdirib üzə çıxardacaq. Bugün biz futbolçu istəyirik və futbolçunu hazırlamaq üçün də məşqçi lazımdır. Bundan danışan yoxdur ki, uşaq futbolunda məşqçilər hansı vəziyyətdədir. Düzdür, indiki məşqçilərlə nəsə eləmək üçün necə deyirlər, bugün futbolu yaşatmaq üçün indiki məşqçilər. Çünki hər bir məşqçi üzərində işləməlidir, kurslarda olmalıdır, təzə yeniliklər var məşq planlarında, futbolçunun yetişdirməsi üçün ilk təməli qoyulan futbolçular var ki, onlarla xüsusi məşqçilər məşq keçməlidirlər. Amma siz klub olaraq, akademiya olaraq o məşqçiləri hansı şəraiti yaradırsınız ki, onlardan nəticə tələb edirsiniz? Həmin şəraitdən danışacağım. Şərait yaratmaq üçün, həmin məşqçiləri əldə etmək üçün ən azından məşqçilərin bugün onların işlədiyi, aldığı məvacib onları qanı etmir. Ona görə də onlar çox can yandırmırlar. Can yandırmırlar deyəndə ki, ola bilər ki, adi bir iş kimi baxırlar. Adi iş kimi baxırlar. Bu günləri, məsələn, hər bir futbolçu, yaxşı futbolçu və həvəsi olan məşqçilik qutarandan sonra, bitirəndən sonra məşqçi olmaq istəyirsə, bu adama minimum olaraq onun ailəsini dolandırmaq üçün yaxşı məvacib verməlisən ki, o uşaq futboluna can açsın. Bugün nəyə görə hər futbolu bitirən adam uşaq futbolunda elə də işləmək həvəsində deyil. Nəyə görə? Çünki bilir ki, o aldığı məvaciblə ailəsini dolandıra bilməyəcək. Mən bununla razılaşıram. Nəyə görə? Çünki gəlir bir saatdir gündə yola verdi, çıxdı, getdi və bundan da uşağı yetişdirmək olmaz, uşağı nə öyrədəcək? Və indiki məşqçilərimizin özün, haradasa bitiriblər, düzə futbol oynayıblar, amma o qədər də təkmilləşməyiblər, o qədər də oxumağa meyilli deyillər. Bugünləri mən lisenziyanı aldım, mən bugün məşqçi işləyəmim. Vallahi deyirəm ki, mən akademiya ilə adamlar gəlir ki, işə götürmək üçün. Bu, həm lisenziyam var. A lisenziya o demək deyil ki, sən məşqçisən. A kateqoriya məşqçisən, bildiyim qədərlə. Məndə A lisenziya, A kateqoriyası var. O demək deyil ki, mən məşqçiyəm. Sadəcə mən A kateqoriyasını etap-etap oxumuşam ki,
harda yeniliklər var futbolda? Oynadığım dövrdə futbolçu olmuşam. Yəni universitetdə heç kitab üzünə baxmayan, diplom alan hər hansı bir tələbə gəlib müdür kimi işləmək istəyir. İşləmək istəyir. Amma bu günləri mən deyirəm, mən futbol oynamışam, mən hər şeyi biləm, elə bir şey yoxdur. Əgər öyrənmək istəyirsənsə, çox mən dərslərə gedəndən sonra, o lisenziyaları alana qədər çox şey öyrəndim ki, mən futbol oynadığım dönəmdə və indiki dönəmdə tam fərqli bir şeylərdir. Futbol oynamaq başqa şeydir, məşqçi işləmək başqa şeydir. İdarəçilik tamamilə başqa. Əlbəttə, çünki hər bir futbolçuya gəlirsən, lisenziyan var və 10 yaşlı uşağa yükləmə verərsən, onun, necə deyərlər ki, gələcək həyatını körləyə bilərsən. Bugünləri hansı futbolçunu yetişdirmək üçün bizdə o məşqçilər var. Biz elə istəyirik futbolçu, futbolçu, futbolçu istəyirik. İstedad var, amma onu yetişdirmək lazımdır axı. Ən azından Avropa futbolçusu ilə bizim yerli futbolçuların əzələ strukturlarını götürəndə tam fərqlidir. 15 yaşdan sonra onlar da düzgün formalaşır və bizdə isə bir dənə fiziki baxın, Avropa futbolçusu ilə Azərbaycan futbolçusu tam fərqli olur. Yan bayan qoyanda bilirsən ki, bu Avropanın məktəbini keçib, bu Azərbaycan məktəbi keçib. Çünki hər bir məşqçi düzgün məşq verməlidir, düzgün yükləməlidir. Gözə yarı təbii şəkildə heç bir şey yəni, siz akademiya rəhbərsiniz və Sumqayıtın misalında mən digər klubları da nəzərə tuturam, ümumi danışaq ki, yəni arı seçkili olmasın. Bugün Sumqayıt futbol akademiyası varsa və orada məşqçilər fəaliyyət göstərirsə, o məşqçilərin daha yaxşı özlərinin göstərməsi üçün, inkişafı üçün təbii ki, klub onlara o şəraiti yaratmalı ki, getsinlər xaricdən bir məşqlərdə iştirak eləsinlər və yaxud da ki, hansısa bir klubun bazasında bunlar görsünlər ki, onu gəlib burada tətbiq eləsinlər. Konkret olaraq Sumqayıt futbol klubunu yeni, yəni belə nəticədə hələ tezdir Sumqayıtdan akademiya olaraq tələb eləməyə, çünki milli səviyyəsində və s. Amma buna baxmayaraq, hələ akademiya varsa, Qəbələdə də var və s. klublarımızda var. Yəni, Premier Liga komandasıdırsa, bu rəhbərlik, bu klublar həmin aşağı yaş qruplarına birinci növbə diqqət yetirməlidir ki, çünki bir futbolçu oynadı, sən də kariyerini bitirmirsən. Mənim bir vaxtdan sonra futbolçu kariyerini bitirəcək. Aşağıdan uşaq gəlməlidir ki, aşağı yaş qrupundan ki, bu komandanın özəyi olsun. Düzdür ki, müəllim, ən əsası odur ki, hər bir iş maliyyəyə bağlanır. Maliyyə öyle olmalıdır ki, məsələn, bu günləri hər bir klubun büdcəsi eyni deyil. Məsələn, Qəbələ göndərə bilirsə, mən göndərə bilmirəm. Mən Kəpəz göndərə bilmirəm. Məsələn, belə bir şeylər var ki, amma bu strukturlu şəkildə ayrı akademiya ayrılmalıdır büdcə. Bu, tam olaraq Sumqayıt, məsələn, bir klubun balansında ola-ola adı gedə bilər. Bugün ona ayrı büdcə ayrılmalıdır. Ümumi bir akademiya olmalıdır. Ümumi yani. Akademiya olmalıdır. Onun büdcəsi tam A komandasının büdcəsi ilə eyni olmamalıdır. Və buna ayrılmalıdır bu büdcə və struktur olaraq mənim şəxsi fikrimdir ki, Azərbaycan məşqçiləri, məsələn, Avropanın ən yaxşı hansı futbol akademiyaları, futbolçular yetişdirilirsə, ora məşqçilərimiz ezam olunmalıdır. Orada praktikalar keçməlidir və oradan gələn məşqçilər praktikanı keçəndən sonra qayıdıb, bura, həmin o məşqçilərlə bərabər burada iş qurulmalıdır. Çünki sözün açığını deyib, elə şeylər var, biz çox şey bilmirik futbolun, uşaq futbolunu yetişdirməyəndə. Struktur qurulmayandan sonra nə qədər istəyirsən bugünləri çalış, heç bir şey əldə edə bilməyəcəksin. Cəlində, bir məsələ də var da, siz bu problemləri bilirsiniz və bunları dilə gətirirsiniz. Milli komandada yeni rəhbərlik var artıq Qurban Qurbanovun baş məşqçiliyi ilə məşqçilər korpusu da var və onlar da uşaq futboluna diqqət ayrılacağını və s. dedirlər. Bütün bunları görə-görə bu klublar, federasiya hər hansı bir müraciət edir ki, deyək ki, məsəl üçün, qardaş, bizim Sumqayıt olaraq büdcəmiz imkan vermir ki, biz akademiyamızı daha yaxşı səviyyədə və ərsəyə gətirir, uşaqları yetişdirir. Ona görə də federasiya tək bizə yox, bütün klublara belə bir şərait yaratsın və sabah ona görə bizdə nəticə tələb olunsun milli komandaya ki, niyə Azərbaycanda futbolçu yetişmir, bugün gedir legioner futbolçuları milliləşdirir və yaxud da ki, Azərbaycanlı futbolçular hansı kimi var, Almaniyada və s. ölkələrdə yaşayırlar, onlar gətirilən milli komandada oynayır. Bəhanə də olur ki, və yaxud da problemimiz odur ki, həmin mövqədə, həmin yerlərdə oynayan bizim yerli futbolçularımız yoxdur. Daha yaxşı nəticə göstərə bilən, onlardan yaxşı ola bilən və yaxud da ki. Bu günləri bildiyimə görə belə bir söhbət gedir ki, hər bir klubda akademiyada diqqət yetiriləcək, lazım olan struktur yaradılacaq bildiyimə görə. Mən inanıram ki, Qurban müəllim də bu məqsədlə bu yöndə iş aparacaq. Çünki Qurban müəllimə bu çox önəmlidir, altdan gələn uşaqlar. Çünki o bugünkü potensialla 5-6 ilinki potensialı var ki, hansı ki onları yetişdirib 5 dəfə artıq futbol oynada bilər. Götürək bizim bazanı məsələn. Qalmağa şərait yoxdur. Futbolçunu gətirirsən, hansısa rayondan futbolçu görürsən, avtomatik olaraq mən onu təmin etməliyəm qalmağı, yeməyi, məktəbi.
buna vəsait lazımdır, yer lazımdır. Eləcə də götürək Gəncə futbol klubunu. Gəncədə, məsələn, onların akademiyasında məşq eləməyə yerlərini görsəz, deyərsiz ki, düzdür. Şükür kələli bizdə futbolçular. Mən sənə bir məsələ deyim. Sən özündə həm də menecer olaraq bununla münasibətini sənə bildirəsən. Qəbələ futbol akademiyası. Gedib bölgələrdən futbolçuları tapırlar, gətirirlər. Hətta bəziləri belə də narası oğurluğun ittiham edirlər ki, Qəbələ gəlib hansı klublardan futbolçuları gətirib. Anladıq. Yəni komanda özünün inkişafını istəyir. Akademiyada qalır, məktəbi, hər bir şey orada. Qəbələ futbol akademiyasından bugün kimlər var? Öndə. Kimlər çıxıb? Öndə olmasa da ən azından açıq deyirəm ki, Qəbələ futbol klubu bu günləri. Klubun özü üçün kimlər yetişir? Bax. Özünü deyə bilmərəm. Özündə az futbolçular. Azərbaycan futbolu üçün Qəbələ futbol akademiyası Azərbaycan futbol klubu. Hələ də oynayanlar Xəzər, Lənkəran, Bakı futbol akademiyalarının uşaqlarıdır bugün. Düzdür. Azərbaycan futbolunda. Bu günləri hər öz klubları üçün işləmirlər. Çünki nəyə görə? Onların məqsədi var. Bugün gələn məşqçi deyir ki, mən o cavan futbolçunun yerinə satım. Yox, yetişdim satım yox. Cavan futbolçunun yerinə mən legioner oynadaram, mən nəticə verməliyəm. Amma bu günləri Qəbələ nəyinir? Akademiyada futbolçuları yetişdirir. Şükürlər olsun ki, biz də onlardan istifadə edirik. Ən azından əl atırıq, sağ olsunlar, bizə dəstək eləyirlər. Yəni, belə deyək, Qəbələ futbol akademiyası digər klubların bazası funksiyasını yerinə yetirir. Ola bilər elə bir şey, amma ən azından o da Azərbaycan futboluna xeyirdir. Cəm menecerlik məsələsindən də biraz danışaq. Çünki sən Sumqayıt komandasının baş menecerisən və bugün Azərbaycan futbolunda ən çətin və ən problemli məsələlərdən biri futbolçu gətirmək məsələsidir. Çünki ölkə futbolunun, yəni Premier Liqamızın durumu göz qabağındadır. 8 komandalı çempionatdır və Azərbaycanda bu 8 komandalı çempionata gəlmək istəyən futbolçuların sayı kifayət qədər azdır. Çünki bizim futbol reytingimiz də o qədər yüksək deyil ki, futbol ölkəsi deyil, belə deyim. Ona görə də düzdür, nə qədər dövlət qayğısı futbolun inkişafı üçün addımlar atılsa da bir məsələ də var ki, bizdə o hələ ki o nə bilim, dünyanın aparıcı futbol ölkələrinin rəqabətə girə bilmirik. Buna görə də menecer olaraq deyək ki, Sumqayıt və yaxud hansısa bir komandaya futbolçu gətirəndə üzləşdiyiniz problemlər nələrdir? Yəni, bugün Sumqayıtdı, biz hal-hazırda Premier Liqada yaxşı vəziyyətdədir, ölkə kubokunda da yaxşı nəticələr göstərir, yarım finaldasınız deyəsən, keçlə ilə qarşılaşacaqsınız. Yəni, bütün bunların fonunda problem də futbolçu cəlb eləməkdir. Yox, sözün açığı mən o prosesdən üzləşməmişəm, çünki bizdə yerli futbolçulardır. Legioner icazə vermirlər, bizim öz strategiyamız var. Amma qaldı ki, Azərbaycana futbolçu gətirməyə həmişə maliyyədən asılıdır. Bu günləri Avropaya futbolçusunu istəsənsə gətirmək, niyə də gətirə bilmirsən? 5 milyon, 10 milyon verməlisən ki, gəlsin. 100 minə gələn legioner nə olacaq? 100 minə gələn legionerdən aşağı yaşdan yetişdirərəm birini futbol oynadaram da. Sadəcə legioner gətirmək ad olsun ki, legionerdir, mən bunun tərəfdarı deyiləm. Sumqayıt futbol klubu bu günləri, məsələn, 3 minə, 5 minə, 2 minə futbol oynayır. Legioner də onu oynayırsa, mən 4-cü yerdə gedirəmsə, neynirəm o legioner, elə yerli futbolçularla? İnşallah mən düşündüyüm qədər də, fikirləşdiyim qədər də, əgər inşallah Avro Liqaya düşsək, çalışdığımız qədər legionerdə istifadə etməyək. Və klubunuzun rəhbərliyi açıqlama vermiş ki, vaxtı ilə Sumqayıt futbol komandasının əsas məqsədi Azərbaycan milli komandasına futbolçu yetişdirməkdir. Bir növ baza funksiyasını yerinə yetirməkdir. Bugün Sumqayıt nə dərəcədə nail olub bu işə ki, yəni bu işin öhdəsindən gələ bilmirsiniz, yoxsa? Hər halda aşağı yaş qruplarında çox futbolçularımız var. Əsas millidən söhbət. Əsas millidə bu dəqiqə düzdür, namizədlər var, amma sırf olaraq hardan götürülür futbolçular? Top bir ilk üçlükdə olan özəyi onlardandır, özəyi. Qırağda olan baş məşqçi baxır ki, hansısa onun oyun üslubuna yaxındırsa, onu da çağırır. Əvvəl bizdə strategiya necə idi? Sırf gənclərdən ibarət komandaydı, sırf gücü verirdik gənclərə. Və onunla nəticə əldə etmək çox çətindir. Bu illəri, keçən ildən bu ilə bir az komandada yaşlaşdırma dövrə apardıq ki, tam yaşlıların yanında da cavanlar olmalıdır, yetişməlidir. Məsələn, Xəyal Nəcəfovu götürək. Bəl. Onun yanında Rəşad Eyyubov oynayırsa, Cavid İmamverdiyev oynayırsa, əlbəttə ki, o da artıracaq. Amma Xəyalın yanında eyni ilə yanında bir cavan olsa, Səbuhi məsələn, artım bir-birini nəsə öyrənməyəcəklər. Öyrənməyəcək. Onda anladığım qədərlə və belə çıxır ki, bugün top komandalar deyirsə, bugün Qarabağ, Qəbələ, Zirən kimi klublar hal-hazırda Neftçini
top komanda hal-hazırda saymaq olmur. O üçlükdə. Üçlükdə yox, o sadəcə turnir cədvəlindəki mövqeyə görə danışıram. Yəni milli komandaya gələcək futbolçular yalnız bu komandalardan çıxacaq. Belə çıxır ki, Sumqayıt o milliyə futbolçu verə bilməyəcək. Çünki deyək Qəbələdən müdafiədə oynayan hər hansı bir azərbaycanlı futbolçu həm pul baxımından, yəni futbolçunun dəyəri baxımından Sumqayıtda oynayan futbolçudan daha üstündür. Əgər üstün olduğu üçün də Qəbələ onun heyətinə cəlb edib Sumqayıt o futbolçunu ala bilmir. Və bu bütün bunların müqabilində də Sumqayıtdan milliyə futbolçu getmir. Sözün açığı bu dəyişiklik dönəmində belə idi. Bundan sonra isə Qurban müəllimin baxışı necə olacaq? Heç kim bilmir. Görürsüz, heç bir heyət də açıqlanmır və hamımıza bir maraqlıdır ki, o heyətdə kimlər olacaq. Hı-hı. Ona görə mən indidən heç nə demək olmur. Bəlkə həm də ki, Sumqayıtdan kimlərisə çağırdı. Ola bilər. Və nəyə görə mən milli komanda ilə bağlı sualını verdim? Çünki Nicat Qurbanov yeni transferiniz müsahibə vermişdi ki, Sumqayıtdan milli komandaya düşməyim daha rahat olar mənim. Əsası zirədə o ehtiyatda qalırdı. Ayxan Abbasovun oyun sisteminə, taktikasına uyğun gəlmirdi bəzən və ona görə də Sumqayıtda əsas heyətdə oynayaraq mən ola bilər ki, Qurbanovun gözünə girim və futbolçu o milli komandaya dəvət olunsun. Əlbəttə ki, Sumqayıta gələn hər bir futbolçu əgər gəlirsə, burada da o potensialını aça bilmirsə, onun axırıncı yeri olur birinci liqa. Hı-hı. Bunu həmişə demişəm, gənə deyəcəm. Gələn futbolçulara baxıram. Elnur Abdullayev, Nicat Qurbanov və Ülvi İskəndərov Qəbələdən icarəyə götürdüyünüz futbolçular. Gedən futbolçu isə yoxdur. Suallar var sənə. Onları da keçək ünvanlamağa. Və mən əvvəlcə bugün Anar Xanlarov bizim həmkarımızın həm də doğum günüdür. Təbrik edirik Anar Xanlarovu və Anar sual ünvanlamışdı bizə. Ümid edirəm ki, o sualı da tapacağam, hal-hazırda mən məhz Bəxtər Musayevin məsələyə münasibəti ilə bağlıdır. Çünki Bəxtər Musayev müsahibə vermiş və müsahibəsində Sumqayıtı ittiham eləmişdi və Anarın da sualı məhz bu yöndədir ki, bu yaxınlarda Bəxtiyar Musayev mətbuatı açılamasında Sumqayıt klubu haqqında çox sərt ittihamlar səsləndirdi. Açıq şəkildə bəyan etdi ki, bu klub özü futbolçu yetişdirmir, ancaq oradan buradan icarəyə götürür və götürdüklərini də dinasibədə şikəst edib geri qaytarır. Çox maraqlıdır ki, bu boyda ağır ittihamlara Sumqayıt klubundan heç bir cavab verilmədi. Bunu necə qəbul edək? Musayevin dedikləri Sumqayıt üçün milçək vızıltısıdır, yoxsa əksinə Musayev haqlı olduğu üçün Sumqayıt susmağa üstünlük verdi? Bax, yenə də mən o suala cavab verməzdim. Sadəcə bir şey deyə bilərdim ki, siz özünüz hər şeyi görürsünüz. Cavabı bu olardı. Amma məcburən yenə suala cavab verəcəm. Bəxtiyar müəllimədə hörmətimiz var. Yaxşı da futbolçu olub. Gəlin götürək. Hansı futbolçu gəlib Sumqayıtda şikəst olub? Gələn futbolçulara bir nəzər salaq, kimlərdir? Ruslan Qurbanov. Gəldi bizə, qayıtdı Neftçiyə, oradan Qəbələyə. Sonra? Cavid. İmam Verdiyev hansı vəziyyətdə idi? Ən yaxşı dövrünü yaşayır. Hansı vəziyyətdədir? Mir sahib. Bir il bizdə oldu. O bir ildə bizdə qalsaydı, bəlkə bundan da artıq olacaqdı. Bu gələn futbolçular bizə hansı icarəyə götürmüşük, hamısı da top ki Azərbaycan yaxşı klublarındır. Ağabala Ramazanov gəlmişdi bizə, artırdı, getdi, milli komandaya düşdü. Və bunları görəndən sonra mən bu suala cavab verməyə biraz istəmirəm. Sözün açığı cavab vermək istəmirəm ki, cavabı göz önündədir. Və Amal Abuşov sual ateşinə tutub səni. Salamlayırıq buradan Amalı da. Buyursun. Birinci sualı. Necə oldu ki, Sumqayıtın menecer oldu? Təklif kimdən gəldi? Bakıda işləyirdim onda. Seleksiyaçı məşqçiydim. Bəli, mi? Bakıda futbolu təzə bitirmişdim. Bakıda işləyirdim. Bir dönəmdən sonra Kamran Qulliyevlə görüşdüm. Kamran Qulliyev mənə təklif elədi bu postu. Ondan sonra mən də razılaşdım. Gəldim Sumqayıt futbol klubuna. Biraz əvvəl Sumqayıtda oynayan futbolçulardan danışırdıq. Amal soruşur ki, Sumqayıt daha çox Dağıstanlıların milliləşdirilməsi üzrə ixtisaslaşıb. Bu prosesdə Ceyhun bəyin rolu nə qədərdir? Baş menecer olaraq təbii ki, sualını verir və o futbolçuları harda izləyirlər ki, gətirirlər? Ən azından birinci onlara baxırdıq instatda oyunlarına. Ən azından biz onlarla müqavilə bağlamırdıq, çağırırdıq baxışa. Baxışdan keçən futbolçu lazım olursa saxlayırdıq. Və biz saxladığımız futbolçulardakı bu günləri milli komandamızdadır. Niyə o qədər futbolçunu cəlb etməyə məcburiyyət hissəyirdiniz? Çünki futbolçu, yerli futbolçu qıtlığı var. Yerli futbolçu qıtlığı var. Sumqayıtda oynamaq istəməyənlər çoxluq təşkil edir, yoxsa siz özünüz... Mən bir söz demişdim ki, əvvəl Sumqayıt
adını qaldırmayanacan, bura heç bir futbolçu gəlməyəcək. Bugün isə mən çox sevinirəm ki, çox futbolçu Sumqayıt futbol klubuna gəlmək istəyir. Və bu adı qaldırmaq bizə bəs eləyirdi ki, həmin futbolçuları cəlb eləməyə. Biz ehtiyatda qalan futbolçuları gətirib, oynadıb və tam hazır formadan sonra öz klublarına qaytarırdıq. Və bugün mən də sevinirəm ki, nə qədər mənə zənglər gəlir ki, futbolçulardan Ceyhun müəllim, mən sizdə oynamaq istəyərdim. Əfsuslar olsun ki, biz transfer pəncərəsi bağlanıb və bundan sonra heç bir futbolçu götürə bilmirik. Əgər götürə bilsəydi, sözün açığını deyirəm ki, lazım olan futbolçuları götürərdi. Nəyə görə mən deyim, məsələn, Rahil Əmirquliyev kimi futbolçunu gətir bizdə oynatma, sönür, Bəxtiyar mənim demişkən, şikəst qayıda bilər, düzdür. Bugünləri biz ehtiyatda qalan hər bir komandada, ehtiyatda qalan futbolçuları gətirib, onun hazırlığını bərpa eləyib, yaxşı formada öz klublarına qaytarırıq. Mən amalı suallarına qayıdacam, amma bir məsələ də var. Sizin baş məhçi Samir müəllim də salamlayır, bu da hörmətimiz sonsuzdur, amma baş məhçi ilə futbolçuların arasında sanki bir münaqişənin tez-tez olduğu, futbolçuların baş məhçi ilə yola getməli yönündə xəbərlər mediada olur və bilmirəm nə dərəcədə reallığı əks etdirir. İşin içində olan biri kimi, ümumiyyətlə, baş məhçi ilə klubun futbolçularının arasında olan məsələ nə yerdədir? Baş məhçidə futbolçuları hələlik qoyaq qırağa. Bir ara deyirdilər ki, Kamran Quliyevlə baş məhçisi arasında problem var, Ceyhun Sultanovla baş məhçisi arasında problem var. Elə bir şey, heç bir problemimiz yoxdur. Əgər problemimiz olsaydı, biz nə 4-cü yerdə olardıq, nə də Kubokun yarın finalında olardıq. Hər bir iş normal şəkildə gedir, futbolçular baş məhçiyə hörmət eləyir, baş məhçidə futbolçulara. Düzdür, Samir biraz agresiv məhçidir, biraz istəkli məhçidir, söz deyə bilər, amma hamısını normal şəkildə qəbul edirlər. Bunu qəbul edirlər belə bir şey. Amanın digər bir sualı, bu yaxınlarda Sumqayıtın futbolçusu Nicat Muxtarov məlumatı ilə bağlı həbs olunmuşdu və onun aqibəti necə oldu? Çünki Sumqayıt komandasının futbolçunun arxasında dayanmadığını, ona dəstək olmadığını, mənəvi dəstək olmadığını hətta söylədilər və klubun mənəvi məsuliyyəti varmı? İndi mən bir dənə sizə söz deyim. Hardan bilirlər ki, biz Nicat Muxtarovun yanında olmamışıq? Bir ailənin içində olan bir şey. Siz həmin məsələdə ümumiyyətlə heç bir açıqlama verməyiniz, münasibət bildirmədiniz axı. Necə açıqlama verə bilər ki, bizim futbolçu cinayət məsuliyyətinə cəlb olunub? Hansı bir insan evində oğlu nəsə eləyəndə onu üzə çıxarmağa çalışar? Bütün media yazmışdı, yazır, artıq Daxilişlər Nazirliyi belə məsələni... İndi sonluğunu mən sizə deyəcəm. Nicat Muxtarovun yanında biz daim olmuşuq, dəstək göstərmişik. Sözün açıq, nə lazımdırsa hər şeyə kömək eləmişik ona, mənəvi dəstəyini etmişik. Dekabr ayının sonunda Nicat Muxtarovla razılıqlı şəkildə görüşmüşük. İki tərəfdən də müqavilə xitam vermişik. Çünki ona tətbiq olunan maliyyə cəzasını, belə deyim ki, hətta açıqlama klubun adından belə bir açıqlama mən dəqiq hatırlamıram ki, geçsin özü ödəsin tipində bir bu yöndə bir açıqlama verilmişdir. Belə bir şey var da futbolda. Əgər futbolçu futbol qaydalarına zidd olan bir yerdə qırmızı alırsa, sanksiya var, bizim kodeks var. Ona uyğun olaraq futbolçunu özü ödəyir. Biz bunu şərti olaraq eləmişik. Amma bugünləri Nicat Qurbanov, Muxtarov o cərməni ödəməyib ki. Onu biz ödəyəcəyik də, bizim boynumuzdadır. Bu biz hər bir mətbuat elələdi ki, hər bir Nicat Muxtarovun işində biraz çətinləşdirdi hər şeyi. Çətinləşdirən mətbuat olmur, mətbuatın üstündə günahı yıxmır. Çətinləşdirən klubdur. Ona görə ki, klub rəsmi olaraq bir açıqlama versin ki, mətbuat və yaxud da ay qardaş, biz bu məsələni həll eləyəcəyik, özümüz bu cərməni də ödəyəcəyik. Siz sadəcə olaraq açıqlama verdiniz ki, futbolçu getsin özü ödəsin, futbolçu sizdən 405 maaş alırsa, o kəsilən cərmə də bunun 5 aylıq əmək haqqıdırsa, o bizdən 400-500 maaş almır. 2000 də almır da, yəni. 2000 də olmasa bir az 2 aylıq olsun, heç olmasa 2 aylıq bunun ödənişi, yəni belə deyim. İndi mən bir dənə söz deyim, biz çıxdıq o cinayət məsuliyyətinə cəlb olunandan sonra çıxdıq, dedi ki, məhkəmə qərarından sonra biz öz mövqeyimizi bildirəcəyik. Bu bizim son açıqlamamızdır və indiyənəcəndə onun açıqlamanın üstündə dururduq. Sadəcə olaraq məsələ ilə aydınlıq gətirmək üçün Nicat Muxtarovu çağırdıq ofisə, oturduq, sözün açığı güldük, danışdıq, öpüşdük, görüşdük, iki tərəfli razılaşdıq, müqaviləyə xitam verdik. Və burada heç bir şey yoxdur. İndi məsələnin digər bir tərəfindən yanaşaq. Nicat Muxtarov, belə deyim ki, belə bir hadisəni edib, belə bir olay baş verib. Klub olaraq, yəni futbolçu olaraq sizi qani eləyən biri idisə, niyə onu məhz bu məsələnin
bəhanə gətirərək siz onunla müqaviləni ləğv elədiniz. Qarşılıqlı ola bilər, amma ən azından demək təklif sizdən gəlib ki, biz səninlə çalışmaq istəmirik. İnsan başına hər bir şey gələ bilər. Amma bu futbolçu olaraq, oyunu olaraq sizi klubu qane edirsə, o zaman niyə davam eləmədiniz? Baş məşqçinin qərarıdır ki, baş məşqçi dedi ki, bu futbolçu mənə lazım deyil. Ən azından da ki... Deməli, siz onu məhvə yönəldiniz. Məhvə niyə yönəldirik? Yəni, azından bu futbolçu burada oynayırdı da. Oynayırdı. Siz bunun kariyerasını bitirməyinə səbəb oldunuz. Təbii ki, birinci günah özündədir, yəni bu olaylarda. Bunun bu məsələni qoyuram bir qırağa, amma futbol olaraq, oyun olaraq, Sumqayıt biz komandası. Biz hansı dönəmdə onunla müqaviləyə xitam verdik? Transfer pəncərəsinin açıq olan dönəmində. Biz onu oktyabrda eləmədik ki. Yəni, Nicatı da bu dəqiqə hamı deyirdi ki, gəl bizim komandada oyun, o da gedib oynayacaq. O bizdən açılır, bugün futboldur, sabahları Nicat olmasın, qeyri başqası olsun. Götürək, məsələn, ən azından Vurğun Hüseynovu, kapitanımızı, oktyabr ayında biz onu qırağa qoya bilərik. Yox, ən azından transfer dönəmi var, o dönəmdə çağırdıq, razılaşdıq. Mən özüm bir məsələdə münasibət bildirim, Sumqayıtla əlaqəli deyil. Sadəcə olaraq dünən sosial şəbəkədə Keçlə futbol komandası yollaşıq görüş keçirmişdi və orada şəkillər paylaşılmışdı. Çox gülünc şəkilləridir. Premier Liqa komandasına yaraşmayan bir tərzdə. Çünki qərarla Nizami Hacıyev və Mirsein Seyidov futboldan ömürlük kənarlaşdırılıb. Bu futbolçuların futbolkalarını geyinən futbolçular Keçlənin heyətində yoxlama görüşündə meydana çıxıblar. Hansı ki, hətta sizə gələn futbolçunun da forması oradaydı, yəni Skaralın formasına qədər geyinmişdilər. Yəni, Premier Liqa komandasısınız, biraz heç olmasa bu kimi şeylərə diqqət edin, heç olmasa oynamısınız, bu şəkillər paylaşmayın. Amalı növbəti sualı, Sumqayıtın prezidenti Kamran Quliyevi tapmaq üçün jurnalistlər nə etməlidir? Heç nə gəlməlidir Sumqayıta, ən azından, əgər görüşmək istəyirlərsə, gəlməlidirlər Sumqayıta, qapısı mənə elə gəlir ki, səhət iş günündən ta işin bitəcəyinə qədər oradadır. İstənilən vaxt qəbuluna düşə bilərlər, burada bir problem yoxdur. Və Rıza Məmmədov soruşub ki, Azarkeş deyəndə ağlına hansı komanda gəlir? Kəpəz ya Xəzər Lənkəran? Çünki sənin futbolçu kariyeran 2007-2010-cu illərdə Xəzər Lənkəranda olub və 2010-2012-ci illərdə Kəpəzdən davam edib. Hər halda Azarkeş, hər iki komandanın Azarkeşləri, xüsusən Gəncə və Lənkəran Azarkeşlərinin çılğınlığı bilinən məsələlərdir. Bugün, yəni keçmişə boylananda sənin üçün hansı daha ön planda olub? Ön planda onu deyə bilmərim, Azarkeşlərin ikisi də möhtəşəm idi mənim üçün. Bugünləri Xəzər Lənkəran adı gələndə, Jordan da əfsuslar olsun, təəssüflənirəm ki, həmin komanda yoxdur. Həmin Azarkeşlər də bu dəqiqə yoxdur. Bəlkə də hamısı futboldan danışır, amma meydanda futbol yoxdur. Mən ikisinə də böyük təşəkkürümü bildirirəm. Mən oynadığım dönəmdə biz Azarkeş deyiliblər, heç birini ayıra bilmərəm. Bu da... verilən bir cavab. Mən istəyirəm biraz uşaq futbolundan, sırf bölgə futbolunun məsələlərindən danışaq. Çünki Azərbaycanda futbolun inkişafından danışırıqsa, bölgələrimizdə uşaq futbol məktəblərinin olması və bugün klublarımız da azlıq təşkil edir bölgədə və Bakı çempionatına çevrilib sanki Premier Liqamız. Belə deyim ki, siz bölgələrdə uşaq akademiya üçün baxışlar keçirirsinizmi? Onları yəni komandaya cəlb edərkən o uşaqları deyirsiniz ki, akademiyada qalmaq kimi imkanları olmur bəzən. Bəs gedib məşqçiləriniz, seleksiyaçılarınız həmin uşaqları görəndən sonra aqibət necə olur? Yəni bəyənirsiniz, amma bura gətirmək imkanınız... Biz ona görə deyirəm, bayaq danışanda deyirdim ki, bizim qalmağa şəraitimiz yoxdur. Düzdür, bir-birindən oynanır. Bu günləri elə uşaqlar var ki, biz götürmək istəyirik, komandamıza cəlb eləmək istəyirik. Amma yenə nəyə gəlib çıxır? Bunun oxumaq, qalmaq, yemək. O qalmaq, yemək nəsə hardasa, nəsə fikirləşmək olur. Düşünürsən ki, bir dənə futbolçu çıxar aralarında, amma oxumağını əlindən ala bilmərəm mən onun. Onda o savadsız ola bilər. Akademiyasında yalnız Sumqayıt və Bakıdan olan uşaqlardır. Məcburən odur. Çünki ta ki o bina olmayacaq qalmağa, o struktur yaradılmayacaq, məktəblə təmin olunmaq, bunlar yaradılmayacaq, heç bir futbolçunu rahat şəkildə götürüb gətirmək çox çətindir. Əslində Sumqayıt futbol komandasının üstünlüklərindən biri də oldu ki, Sumqayıtda yenidən futbolu dirçəltdi, Azarkeş üçün futbolu dirçəltdi və bugün Kapital Bank Arenaya biz gələrkən orada həqiqətən Azarkeşlər oturmağa yer tapmırlar, hətta pləkənlərdə qapı arxasında çöldən belə stadionda maçı izləyirlər. Bu bir klub üçün sevindirici aldı ki, bir şəhər onu komanda olaraq mənimsəyib. Çünki bugün Kəpəzə nəzər salsaq, Kəpəz yalnız oyun keçirmək üçün Gəncəyə gedir. Bu, yəni Gəncə Azarkeşlərinin incinməsi məndən ancaq Bakı komandası halına gəlib Kəpəz. Bu da bəlli bir məsələdir. Və stadion təmir olunur. Yəni təmirdən sonra artıq
Gəncədə məskunlaşırlar. Amma buna baxmayaraq Sumqayıtın azarkeşləri artıq yavaş-yavaş bu gün Neftçinin oyunlarına gedirəm 100-200 azarkeş ən çox görə bilərik, amma sizin stadion tamamilə doludur. Mən deyirəm, əgər bizim stadion nə qədər yer tutumu çox olsa, nə qədər də yaradılsa, yenə də olacaq. Klubun azarkeşlərlə münasibəti burada önəmli rol oynayır, çünki birinci növbədə azarkeşi klubdan, komandadan küstürmək lazım deyil. Ən azından nəticə də böyük önəm daşıyır. Nəticə də önəm daşıyır ki, futbol, hər bir azarkeş meydançaya oyuna gələndə fikirləşir ki, bugün mənim komandam məğlub olmayacaq. Amma indiki azarkeşlərimiz, mən inanıram ki, heç biri bu fikirlə gəlmirlər. Hamısı normal şəkildə gəlib azarkeşliyə eləyirlər. Lazım olan iradları da olur sadəcə. Görüşüb də danışırıq ki, nə problem var sizdə, siz nə görmək istəyirsiniz. Hamısının, bizdən azarkeşlərlə heç bir problemimiz yoxdur. Bildiyinizə görə də ki, inşallah bu yaxınlarda bizim meydançada da dəyişdiriləcək. Təbii ot olacaq. Baxa biləcəksiniz. İnşallah. Maliyyə problemi. Əgər bunu yaradırlarsa, demək nəyəsə rəşot götürüb eləyirlər. Neçə stadionunuz var, meydançanız var? Hələlik bir meydança var. Bir meydançada akademiya, A komanda, B komanda, hamısı orada məskunlaşıb, hamısı orada məşq eləyir. Bu meydança məhv olub. Məhv olmayıb, istirahət eləmək istəyir. Çünki gün ərzində məşqlər keçirilir və yəqin ki, meydançanı bölüb hətta paralel olaraq məşqlər keçirilir. Elə olur ki, bir meydançada 2 dənə, 3 dənə komanda məşq eləyir gün ərzində və biz futbolçu istəyirik. Ceyhun, bir sual da var. İdman Azərbaycan kanalından əmkarımız Tural Məmmədli soruşub ki, BFL, yəni Bakı Futbol Liqasında komandamızın çempionluq şansları necə görür? Çünki məlumat üçün bildirim ki, Ceyhun Sultanov da İdman Azərbaycan kanalının heyətində məhz Bakı Futbol Liqasında mübarizə aparır, amma ötən proqramımızda məhz Bakı Futbol Liqasına bağlı fikrimi demişdim, bir daha təkrarlayıram ki, Bakı Futbol Liqasında təşkilatçılıq sıfır səviyyəsindədir, orada heç bir peşəkarlıq yoxdur, təbii ki, həvəskar bir çempionat, amma buna baxmayaraq, heç olmasa, yəni, keçən dəfə də söylədik ki, komandalar ora pul ödəyir və bunun müqabilində o çempionatda iştirak edirlər, amma gələn hakimlər, düşünün, təşkilatçı özü girib meydanda iki komandanın oyununu idarə edir. Burada hansı obyektivlikdən danışmaq olar? İndi sən də fikirlərini öyrənəcəm. Çünki mənim fikirlərim əvvəl-əvvəl... Hakimə qarşı agresiyalarını görürdüm son maçda. Əvvəl-əvvəl mən düşünürdüm ki, 100% biz oyunlarımızla birinci yer tutacağıq. Amma bu günləri... Sonra bir məğlubiyyət, bir texniki məğlubiyyət verirlər sizə. Texniki məğlubiyyət və... Qırmızı vərəqələrinizin sayı hesabı yaxdır. Hər oyunda da qırmızı vərəqəmiz var, hər oyunda nələrsə görürsən və indi deyirəm ki, 50-nin 50-yədir. Bu gedişindən 50-nin 50-yədir. Bakı Futbol Liqasında İdman Azərbaycan kanalının sıxışdırılması prosesi davam edir, belə görürəm. Açıq deyim ki, görsənir, mən İdman Azərbaycanda oynayıram və onu hiss eləyirəm. Ən azından mən kimi sakit adam aqressiya göstərirsə, deməli nəsə var. Son oyunda da bir futbolçu qırmızı vərəqə aldı. Artıq mənim 3 oyuna getmişəm və 3 oyunda 3 sarı, 3 qırmızı vərəqə görmüşəm. Mən həyatda görməmişəm ki, qol olur, biraz oyun gedir, oyundan sonra deyilər ki, yox, qol sayılmır, təzdən başlayın. Elə şeylər də olur amma. İndi isə Sumqayıtın toplanışı barədə danışaq, çünki hələ ki Bakıdadır komanda, ayın 21-i, yanvarın 21-ində gedəcək Antalya'da təlimlər toplanışına. Mən ümumiyyətlə dinləyicilərə məlumat verim ki, Sumqayıt Türkiyədə 4 yoxlama oyunu keçirəcək, yanvarın 21-dən fevralın 4-nə dək davam edəcək təlimlər toplanışı çərçivəsində. Antalyanın Side bölgəsində komanda, Polşanın Pogon, yanvarın 25-ində, yanvarın 28-ində Makedoniyanın Akademiya Pandev, yanvarın 31-ində Rusiyanın Anji və fevralın 3-ündə Serbiyanın Mladas klubu ilə qarşılaşacaq. İki komanda daha çox diqqətimi çəkdi, Anji və Mladas komandaları, hansı ki güc baxımından, belə deyim, artıq o sözünü demiş komandalardır. Onları elə seçmişdir. Təbii ki, yoxlama oyunlardır. Yoxlama olacaq, amma nəyə görə elə seçildi? Çünki ilk hazırlıq dönəmində ora gələndə bir az aşağı komandalarını oynamağa çalışırsan, söz deyəndə biz deyirik aşağı komandalarda, onlar da öz liqalarında pis deyil. Bir az gücləri sona saxlayırsan ki, tam gücünü sonda biləsən. Və nəzərə alsanız ki, qayıdı Premier Liqada güclü komandalarını mübarizə aparacaqsınız. Əlbəttə. Mənə elə gəlir ki, faydalı bir təlim məşq toplanışı olacaq. Hələlik hazırlaşırıq. İlk dönəmimiz buradadır. Hazırlıq burada başlayıb. Ayın 15-i Qaradağ Lökbatanla oynayırıq. 18-i Səbailə və ondan sonra 21-i inşallah Antalya uçuruq.
Sumqayıtın bir vaxtlar turnir cədvəlinin belə zirzəmisində adətən məskunlaşan komanda kimi yazırdı həmkarlarımız, biz özümüz də elə səsləndirirdik. Amma bu gün Sumqayıt Premier Liqada turnir cədvəlində yetərincə yaxşı yerdədir və gerisində hansı komandaları qoyub, Neftçi kimi komanda və digərləri də. Amma bu gün, yəni keçmişə boylananda Sumqayıtdakı inkişafdan istəyirəm biraz da danışasan ki, hədəfiniz vardı, məqsədiniz vardı. Az da olsa o məqsədinizə nail ola bilmisiniz? 50% ardasa nail olmuşuq. Biz deyirik ki, 4-cü yerdəyik. Biz 4-cü yerə gəlməyimiz bizim o bəxtlə əlaqədar heç bir şey yoxdur. Sadəcə olaraq açıq deyirəm ki, oyunla öz oyun üslubumuz var ki, bütün komandalara qarşı. Mən gəlirəm Qarabağdan başqa hər bir klub bizim üstümüzdə dominant kimi oynayır. Qarabağ dominant olur və ondan başqa komandalarsa bərabər səviyyəli oyun gedir. Elə olur ki, biz topu onlardan yaxşı saxlaya bilirik. Əvvələ baxanda biraz cavan futbolçuları idi. Tələskənlik olurdu, top çox itirilirdi. Amma bu gün sxem var, oyunun sxemi var. Yəni bu bir növ baş məşqçinin dəyişikliyi. Əlbəttə, baş məşqçinin işi böyüdür. Düzdür, o oyun üslubunu Samir Abbasov yeridib. Amma yeridməmişdən də öncə o keyfiyyət var ki, futbolçular var ki, onu bacarırlar, onlar var. Əgər Samir Abbasov istədiyini gənc futbolçularla verə bilməyəcəkdi. Samir istədiyini gənc futbolçular verə bilməyəcəkdi. Çünki bu günləri Cavid İmamverdiyev var, Rəşad Eyyubov var, Cavid Taxıyev var, Amil Yunanov var və bunlar onu qavrayır. Gənc futbolçu onu qavraya bilməyəcəkdi. Onu istədiyini, tələb elədiyini ala bilməyəcəkdi. Siz istədiyiniz nəticəyə nail olmaq üçün niyə Aqil Məmmədovla bu qədər uzun müddət davam elədiniz onda? Aqil Məmmədovla uzun müddət deyəndə ki, hər bir məşqçini gətirib çıxartmaq o düzgün deyil axı. Hər bir məşqçiyə şans verməlisən. Neçə çalış, neçə mövsüm düşünürsən? 2 ilə yaxın. 2 ilə yaxın. Bu ildə bu da Samir Abbasovundu. 2-ci 2 il 3-cü ilə gedəcək deyəsən. Hər məşqçiyə vaxt vermək lazımdır. Bu il 1 il nəticə olmadı, götürək qoyaq qırağa, o düzgün deyil, o düzgün yanaşma deyil. Vaxtdan danışmışkən, milli komandanın baş məşqçisi Qurban Qurbanov 6 illik bir müddət götürüb ki, Azərbaycanda milli komandanın səviyyəsini yaxşılaşdırmaq və futbolçu yetişdirmək, milli üçün futbolçu yetişdirmək üçün aşağı yaş qruplarında da baş məşqçilər tamamilə dəyişildik və Qurban Qurbanov işinə bələd olan insanlarla çalışmağa üstünlük verdi ki, ən azından onların işinə bələddir və sabah federasiya və yaxud da ki, Azarkeş nəticə tələb eləyəndə bilsin ki, kimlərlə işləyir və hansı nəticələr əldə edəcək. Bugün milli komandanın durumuna baxsaq, məşqçi korpusuna nəzər yetirsək, gələcək üçün nələr gözləyirsən? Bir azarkeş olaraq, bir futbol adamı olaraq. Sözün açığı, bugündən götürsəm, eyni futbolçular qalsa, gən deyirəm ki, heç nə gözləyəmərəm. Eyni futbolçular qalsa. Sadəcə Qurban Qurbanov mənə gəlir ki, yetərincə Yəni milliyə çağırılan eyni futbolçular qalsa, hansı ki, artıq yerləri belə deyim ki, daimi olan futbolçuların potensialına bələdik. Bu günləri bələdik. Bu, bundan sonra çıxıb Messi olası deyil. Amma daimi olan futbolçular da var ki, heç bir potensialı yoxdur, amma milliyə çağırılır. Olurdu da. Amma bu günləri biz altdan gələn 5-6 il elə belə vaxt götürülməyib ki, bugün 17-18 yaşlı uşaqlar var ki, onlara şans veriləcək. Mənə elə gəlir ki, gəncləşdirmə biraz aparılacaq ki, həmin futbolçular nəyə görə 18 yaradıldı? Çünki 17-18 arasında bir uçurum olmasın, futbolçu itməsin. İtməsin. Ona görə yaradıldı. Çünki aşağı yaşa görə o qədər vaxt götürüldü. Bugünkü futbolçuların potensialı ilə düzdür, nəsə biraz o cüzi dəyişiklik eləyə bilərsən, amma tam dəyişiklik eləyə bilməyəcəksən. Çox çətindir. Ya yaxşı futbolçu tapmalısan, onu legioner, yaxşı legioner tapmalısan, milliləşdirməlisən ki, nəsə eləyəsən. Amma həmin yerli futbolçularla biz potensiallarına bələdik. Bəlkə də Azarkeşin də aqressiyası azalar Qurban Qurbanovun təyinatından sonra. Çünki milliyə əcnəbi baş məşqçilər gətirilirdi və təbii ki, onlara kifayət qədər məbləğ də ödənilirdi. Buna baxmayaraq, bəzən istədikləri futbolçuları görmürdülər millidə. Arzulayırlar ki, məsələn, deyək ki, Ceyhun Sultanovu görsünlər. Amma Ceyhun Sultanovu Prasneçki, Fox heç vaxt çağırmırdı. Onun, hətta Prasneçki mənim fəlsəfəm deyə fəlsəfəsi var idi. Düzdür, fəlsəfənin nəticəsini sonra da biz gördük, amma buna baxmayaraq Qurban Qurbanovun Qarabağda qazandığı uğur, Azərbaycan futbol ictimaiyyətindəki mövqeyi bəlkə də onun üçün uğurdu.
ki, azarkeş baxımından da bugün heç bir futbolçu, necə ki vaxtilə futbolçular Prasinska və ya Foxa deyirdi ki, məni çağırmır, məni bilərəkdən çağırmır. Bugün heç bir komandanın futbolçusu, düşünürəm ki, Qurban Qurbanov eyni sözü deyə bilməz ki, məni bilərəkdən çağırmır və ya məni çağırmır. Hər halda obyektivliyə inansaq. Obyektivliyə inansaq, mən inanıram ki, obyektivlik olacaq. Çünki hələ heyət açıqlanmayıb, heç kim bilmir. Ola bilər ki, Qurban Qurbanov bu heyəti bu gün çağırdı, gələn heyətə başqa futbolçular çağırdı. Daimi hələlik yox, seleksiya gedəcək ki, hansı futbolçular çempionat izləniləcək, daha əvvəlki kimi deyil də. Bütün hamı bilir ki, kim, ki hansı futbolçu nəyə qadirdir. Qurban Qurbanov da öz seçimini edəcək. İstər-istəməz nə qədər də seçim olmasa. Futbolçular arasında rəqabətin artmağına səbəb olacaq ki, futbolçu Sumqayıtın futbolçu komandasında özünü daha yaxşı şəkildə göstərməyə çalışacaq. Xüsusilə Qarabağlı oyunlarda özünü daha yaxşı göstərməyə çalışacaq ki, millinin milli komandanın baş məşqçisinin diqqətini cəlb eləsin. Bilirsiniz necədir? Belə bir şey var da, bir futbolçu ki hiss eləsə ki, O milli komandada yer brondu kimin üçünsə, kimlər üçünsə, avtomatik olaraq o bir səhv həvəsdən düşəcək. Əgər daimi dəyişiklik ola bilsə, var da, bu, məsələn, Rəşad Sadıqov dəyişilməz bir futbolçu idi orada, oyununa görə. Elə futbolçuları qoyaq qırağa. Bir də var ki, oynamayan futbolçu var ki, çağırılır, hər dəfə çağırılır və oynayan futbolçu oynayan futbolçu çağırılmırdı və onda əlbəttə ki, futbolçular həvəsdən düşürdülər. Bugünləri, düzdür, bron olan futbolçular olmalıdır, Kastyak olmalıdır, komandanın özəyi təbii olmalıdır. Təbii ki, o normal aldı. Özəyinin yanında da. Oynaya biləndir, yəni. Ay, sağ ol. O var ki, Azərbaycan çempionatında bugün açıq-aşkar özünü göstərən futbolçudur, amma milliyə çağırılmır, həvəsdən düşəcək. Əlbəttə ki, mən inanmıram ki, Qurban Qurbanov elə bir şeyi gözdən qaçırdar. Əgər bugün o yaxşıdırsa, o da oynayacaq. Belə bir şeylər var. Hər halda ümid edirik ki, gələcəkdə Sumqayıtda necə ki əvvəldə hədəfiniz milli komanda üçün futbolçu yetişdirmək. Çünki bugün mən Sumqayıtın heyətində də nəzər saldığım zaman Əmalın söylədiyi o milliləşmiş futbolçularda nəsər əlamət yoxdur. Yalnız Azərbaycanlı futbolçulardır, böyük demək olar ki, hamısı legionerlərdən əlinizi çəkmişsiniz. Legioner deyəndə ki, çalışdığımız qədər o futbolçular var idi ki, biz milliləşdirdik. Əslində, üzr istəyirəm. Hər bir komandada legionerin olmağı bir tərəfdən keyfiyyətli legionerin olmağı yaxşıdır ki, yerli futbolçulara bir stimul və onlar nəsə öyrənsin heç olmasa orada. Biz Sumqayıta gətirdiyimiz təcrübəli legionerlər idi, yox. Cavan futbolçular idi da. Yəni, legioner komandaya niyə gətirilir? Biz o məqsədlə gətirmirdik ki, legioner kim. Biz onu gətirirdik ki, baxaq, futbolçumuz olsun, heyətimiz olsun. Milliləşdirək, milliyə xeyir versin. Amma bu günlərdə götürəndə potensialı varsa yerli futbolçuları cəlb edin, onlar yetişdirəndə. Potensialı tapa bilmirdi axı. Hamısı müqavilədə otururdu. Məcburən bax dedikləri kimi gedib ikinci o heyətdə oturmayanları gətirirdi. Bu günləri niyə Bədavi Hüseynov pisdir, milli komandanın özəyidir, bu da müdafiədədir. Məhəmməd Qurbanovdur. Sonra Arif Daşdəmirov deməzsən yəqin ki. Futbolçular var, Ruslan Qurbanovun özüdür. Bunların hamısı Sumqayıtdan keçib gəliblər. Bugün Almeyda da deyək ki, milliləşirib. Hə, razıyam ki, keyfiyyətli Azərbaycan milli komandası üçün xeyri olan futbolçu milliləşdirilsin və oynasın. Bugün Almeyda Qarabağda mövqeyi göz qabağında. Mən inanırsınız ki, mən olsa 5 dənə Almeyda kimi olsa, deyərəm 5-i də milliləşsin. Razıyam mən səninlə. Ancaq bəzən olur ki, lazımsız futbolçu, lazımsız demək, ən azından heç olmasa yəni onun səviyyəsində bizim yerli futbolçu da oynayır. Hansı ki, yerli futbolçu qalır kənarda və gələn legioner futbolçu milliləşdirilir. İndi gəlin götürək Sabahil məsələn. Samir Əliyev qoyub qabağına list. Futbolçu Azərbaycanlı futbolçu tapa bilmir. Əlini atır birinci liqadan futbolçuları götürür. Birinci divizyondan götürür və oynadır, nəsə eləməyə çalışır. O da görür ki, bundan alınmır. Deməli, futbolçu qıtlığımız var bizim. Gedir neynir? Gedir axtarır, ucuz legioner gətirir. Ki, kompensasiya eləsin, heç olmasa onların hesabına. Yenə də bütün məsələlər gedir akademiyalara da dayanır. Akademiyalara dayanır. Çünki akademiya, bundan sonra iş gedməz akademiyada. 5 ildən sonra da heç nə biz əldə edə bilməyəcəyik. İndi deyək ki, bu milli üçün 6 illik sınaq müddəti həm akademiyaların, həm klublarımızın, həm də milli komandamızın inkişafı, Azərbaycan futbolunun inkişafı olar. İnşallah. Təşəkkürümü bildirirəm, minnətdaram gəldiyin üçün. Çox sağ olun. Hər halda yəqin narazı qaldığım məqamlar olmadı. Yox, heç bir narazı yox. Hələ ürək açıla-açıla danışırdı. İnşallah növbəti proqramlarımızda toplanışdan sonra yenidən səni gözləyəcəyik. İnşallah. Hörmətli nəzər, bugünkü proqramımızın qonağı Sumqayıt komandasının baş meneceri, Sumqayıt Futbol Akademiyasının rəhbəri Ceyhun Sultan.
Səlifanov idi və Elşirkin Babayev təqdim etdi. Yayımın rejissoru Anar Məmmədov idi. Özünüzə yaxşı baxın. Gələn həftə eşitmək ümidi ilə.